Hər vaxtınız xeyirli olsun. Əziz dostlar, bacılar və qardaşlar, əziz dinləyicilər, əziz qonaqlar. Bibliya dərsinə xoş gəlmisiniz. Biz rəhbərlik prinsipləri fənnindən bugün 11-ci dərsə qulaq asacağıq, baxacağıq. Həmişə olduğu kimi pastor Thomas Schaller bu dərsi öyrədəcək və həmişə olduğu kimi yenə də gəlin dua sözləri ilə bu dərsi başlayaq. Gəlin ürəklərimizi sakitləşdirək və diqqətimizi diri, canlı Tanrımıza, külli ixtiyara yönəldək və ondan bu dərs üçün xeyir dua istəyək. Əziz Allahımız, Xudavənd və Pərverdigarımız, sənə minnətdarıq bu gözəl imkana görə ki, biz yenə də gəlmişik. Sənin hüzuruna gözlənti ilə gəlmişik. İstəyirik səni eşidək, istəyirik səni görək, istəyirik sənin toxunuşunu alaq. Səndən xahiş edirik bu dərsi xeyir dualandır. Lütfən bizim ürəklərimizə danış. Lütfən bizim anlayışımızı gücləndir ki, biz aydın şəkildə sənin bizə demək istədiyin, həyatımızın müxtəlif sahələrinə toxunmaq istədiyin məqamları başa düşək, mənimsəyək. Dua edirik pastor Şairə bol-bol xeyir dua verəsən, tərcüməni məhz edəsən və qoy bu dərsdən biz bugün özümüzə əbədiyyətə aparacağımız bir pay alaq. Biz dua edirik Atacan, sənin oğlun İsa Məsihin müqəddəs adıyla. Amin. Deməli, bir-iki suala və ya şərhə baxa bilərik, dərsimizə başlamadan qabaq. Mövzumuz nə idi? Gəl mən sual verim. Bəlkə ehtiyacınız olub kiminləsə danışasınız, amma bilməmişsiniz ki, nə deyəsiniz. Olub belə bir şey. Sinif otağında kimsə danışır. Pastor Glenn belə demişdi ki, bəlkə ola bilər ki, qardaşını görmürsən 1 il, 2 il, sonra görüşürsən, baxmayaraq ki, 2 il görüşməmişsiniz, amma yenidən görüşəndə sanki heç vaxt ayrılmamışsınız, yəni aranızda heç bir hava yoxdur, heç bir məsafə yoxdur. Bəli. Və bəlkə heç bir ehtiyac da yoxdur, nəyisə, hansısa bir məsələni qaldırıb, nəsə barədə danışasan. Yəni, eyni ruhda olanda adamlar deyəsə belə nəyisə həll etməli məsələlər də olmur. Keçmişi qazımaq, nəyisə qaldırmaq və hansı bir problemi yaratmaq. Yəni, ehtiyac yoxdur, çünki bir ruhdayıq. Və bu kontekst var ki, insanın qəlbdə yaşadığı həyat və ruhda yaşadığı həyat. Josh nəsə demək istəyirdi və ya sualın var idi, Josh. Və Josh ola bilsin həyatında çətinliklərdən keçərək nəsə öyrənir. Yəni, nə öyrənmirsən, Josh, həyatındakı çətinliklərdən? Ola bilər ki, sən bilirsən nə demək lazımdır. Bilirsən ki, nəsə səhvdir, onu demək lazımdır. Amma nə vaxt bunu deyəsən məsələsi və necə bunu qaldırasan bu məsələni və deyəsən ki, mən bu sahədə səhv etmişəm və ya düzgün vaxt olmayaraq, bəlkə vaxtından tez hansısa bir məsələni qaldırmışam, amma Tanrı isə səbirlidir və lütfünü göstərmək üçün daha çox səbirlidir. Bu Nehemiya Peyğəmbərin kitabı ki, qeyd etdiniz, 2-ci fəsil 5-ci bənd deyəsən, eləmi? Nehemiah is having a conversation with a person, orada bir but adamla also first, danışır, before amma saying ondan anything, qabaq going to God. nəsə deməkdən əvvəl Tanrıya müraciət edir. Tanrının ürəyini anlayır o bir insan üçün. Ondan sonra da bəlkə deyək. Və bilirsən, Nehemiya padşaha dedi, o qorxurdu, desin, çünki kədərli idi. Və padşah da fikir verdi, gördü ki, Nehemiya kədərlidir. Niyə görə kədərlisən? Nehemiya deyir ki, Allaha dua eləyirəm. Və sonra deyir, ey padşah, yaşa, əbədi yaşa. Və mən bu barədə zarafat etmək istəmirəm, amma olur ki, bəzən biz başa düşməliyik ki, konteksti anlayaraq padşaha deyirsən, mən sənin tərəfindəyəm. Yəni, çox yaşa padşah deyəndə,
ki, yəni sağ-salamat ol, mən sənin tərəfindəyəm, padşah. Və bilirsiniz, bəzən insanlarla danışanda biz bilmirik nə deyək və ola bilsin ki, bu yaxşıdır ki, Efeslərə 4-cü fəsil 29-cu bəndə uyğun yaşayaq ki, ağzınızdan heç bir çürük söz çıxmasın, deyir o bənd. Amma dikəldən sözlər olsun və nəyə görə də ən yaxşısını həm söhbət və arzulamayasan və hindlilər və Hind mədəniyyəti xoşuma gəlir. Çünki onlar öz ağsaqqallarına, yaşlı adamlara böyük hörmət göstərirlər və abirçələrinə, ağsaqqallarına böyük ehtiram münasibəti var. Bu gözəldir. Çünki mən də onlardan biriyəm indi, yəni ağsaqqallardan biriyəm, yaşlılardan biriyəm. Amma bunu hiss edirəm ki, orada hörmət var, ehtiram var ki, insanlar bir-birinə göstərirlər və bu çox yardım edir. Amma deyək ki, biz bir-birimizlə bu cür rəftar eləsək və bizdə bu həlimlik olsa və dua münasibəti olsa bir-birimizlə münasibətlərdə. Başqa nəsə demək istəyən? Josh deyir ki, mən çətin yollarla öyrənirəm. Dəqiq başa düşmürəm nəyi demək istəyirdin, amma deməli burada səhv sözü, bəlkə də düzgün sözü deyirəm ki, nəyəsə deməliyəm, amma bəlkə bunu mən yox, amma Tanrı bunu desin və mən öyrənirəm Tanrıdan bu vəziyyətdə və sonra da Tanrıdan eşidəndən sonra danışıram. Və bəlkə adam məndən qəbul etmək bacarığında deyil, bəlkə onun üçün çətindir. Və neçəniz olub ki, Greater Grace-də yox, başqa kilsədə imana gəlmişsiniz və sonra da ki, bura gəlmişsiniz. Yəni, əgər deyək qanunbaz kilsədə imana gəlmişsinizsə, onda bəlkə siz başqa insanlara bir qədər ağır münasibət göstərsiniz, çünki bəlkə bir mühakimə edici ruhdasınız. Əgər liberal kilsədə imana gəlmişsinizsə və orada müəyyən vaxt xidmət etmişsinizsə, bəlkə onda başqa adamlara bəlkə deyəsiniz çox sözünüz də yoxdur, çünki liberal münasibətiniz olub və ehtiyatlı olursunuz ki, mühakimə edici olmayasınız. Və bilirsiniz, bəzən biz bir-birimizə hörmət etmək istəyirik, amma eləcə də azad olmaq istəyirik. Və düşünürəm, bu yaxşıdır. Baxın, Qalatlara 6-cı fəsil, baxaq buna. Qalatlara 6:1. Və burada deyilir ki, qardaşlar, əgər bir adam bir təqsir üstündə tutulsa, və bilirsiniz, nədir o təqsir burada? Deyilir, əgər bir adam bir təqsir, səhv, xəta, xamartiyadır və ya periptomadır Yunan dilində. Bu daha çox paraptomadır, yəni qayğıkeşsizlik üzündən səhv. Yəni, sən məsulsan və müəyyən bir sahədə məsuliyyətindən kənar durub hansısa bir axmaqlıq edirsən. Və sonra kim belə vəziyyətdə səni düzəldir? Burada deyilir, baxın, siz ruhanilər, onu həlimlik ruhu ilə bərpa edin. Və mən kilsə həyatında bunu müşahidə etmişəm ki, kimsə səhv edir və bilirsiniz kim onları düzəldir adətən? Ki, cismani adamlar daha çox düzəldir onları. Gedirlər onların yanına və onları mühakimə edir və onları düzəltməyə çalışır. Nəinki ruhanilər. Mən buna fikir vermişəm kilsə həyatında. Və bu çox pisdir. Yəni, kimsə işi qarışdırır, səhv edir, sonra polis gəlir, yəni kilsənin polisi gəlir və onlar başlayır islah etməyə və çox belə ağır islah edirlər adamı. Və adam da hiss edir ki, mühakimə edilib və heç bərpa da olunmur. Bu kilsə həyatında baş verir. Harada ki, siz deyirsiniz, mən heç kimi düzəltməyəcəm. Amma bəlkə sən ruhanisən. Və əgər ruhanisənsə, onda sən o adama kömək edə bilərsən səhvində. Amma eləcə də ruhani olaraq deyə bilərsən ki, mən müdaxilə etmək istəmirəm. Burnumu soxmuram, heç nə deməyəcəm və bu barədə heç nə etməyəcəm deyirsiniz. Amma ehtiyatlı olun bununla ki, heç nə etməyəsiz. Və bəlkə hələ cavabsan sən, bəlkə sən düzəltməsən məsələdə, düzəliş görməsən, onda cismani adam gəlib, adamı mühakimə edəcək, onu düzəltəcək.
düzəldərək və sən adamı itirəcəksən. Çünki o adam bərpa olunmadı. Yəni burada başa düşürsünüz, o tarazı tutmaq lazımdır. Ki ruhani sənsə ki bərpa etmək məqsədilə adamı düzəld və mühakimə etməyə tələsmə. Və gəlin bəndə bir daha baxaq. Və burada deyilir, qardaşlar, əgər bir adam bir təqsir üstündə tutulsa, siz ruhanilər onu həlimlik ruhu ilə bərpa edin. Həlimlik ruhu ilə bərpa edin. Bu nə deməkdir? Bu deməkdir ki, mən sənə bax danışmaq istəyirəm deyirsiniz. Düşünürəm ki, sənin o qızla etdiyin hərəkət, məsəl sən müəyyən səhv hərəkət etdin. Bu yaxşı şey deyil. Amma sənə demək istəyirəm ki, mənim də başıma bu gələ bilərdi. Amma bu həlimlik ruhudur. Sən adamı mühakimə etmirsən, deyirsən, bax, mən də bunu edə bilərdim. Amma orada müdrikliyi çatışmadı və mən sənin üçün dua edirdim ki, bu bir daha baş verməsin, ki, kömək olsun. Və ya maşın almışsan, və ya maşını icarə tutmuşsan və sonra maşın xərab oldu, qardaşın inciyib və biraz məsələ qarışıb, deyirsən, gəl danışaq və mühakimə etmək üçün yox, amma bərpa etmək üçün həlimlik ruhunda gəl, deyirsən, birlikdə Allahı axtaraq, görək bu problemi necə çözə bilərik. Gəl görüşək, gəl söhbət edək, gəl bu barədə dua edək. Mən bu barədə danışmaq istəmirəm. Yox, mən gedirəm adam. Bəzi adamlar belə məsələdə bu cür qərar çıxardır. Təbii ki, olur. Və biz istəmirik bu baş versin. Biz istəyirik ki, məsələlərlə üzləşək və birlikdə o adamla Tanrının huzuruna gedək və Tanrıdan bu məsələnin çözümünü tapaq və bu məsələdə bərpa tapaq. Bölünmə yox, dağılma yox. Və bilirsiniz, nəyə fikir vermişəm? Kimsə məsəl üçün deyir, bəzən bu baş verir ki, bizim bu xristiyan məktəbimizdə yuxarı sinif şagirdləri. Məsəl üçün, bax, Kristina burada Bibliya dərslərinə qoşulur, bu əladır. Kristina çox gözəl imanlıdır. Gəlin bir an ayıraq və Kristinanı düşünək. Yox, yəni, orada yuxarı sinif şagirdləri deyə bilər ki, mən burada bütün həyatım boyu olmuşam, bu GCA məktəbimizdə, Xristiyan Akademiyasında. Və mən düşünmürəm ki, Bibliya kollecinə getmək istəyirəm. Və bilirsiniz, mən hiss edirəm ki, biraz düşünmək lazımdır. Tanrının hüzuruna bu fikirlə gəlmək lazımdır və Tanrının iradəsini aşkar etmək lazımdır Tanrının hüzurunda. Çünki bu səbəb ola bilməz mənim üçün ki, Bibliya dərslərinə, yəni Bibliya kollecinə getməyəm. Əgər mən orta məktəbdə, xristiyan məktəbində oxumuşam bütün illər boyu. Yox, məsələ daha dəridir ki, Tanrı nə istəyir? Mənim nə etməyimi istəyir? Nə qədər öyrənmişəm? Kimdir mənim dostlarım? Və necə yaşamaq istəyirəm bundan sonra, məktəbi bitirəndən sonra? Və bilirsiniz, bunları ruhani yolla etmək olar. Birinci bənd bir daha baxaq. Deyir ki, siz ruhanilər onu həlimlik ruhu ilə bərpa edin. Sən də sınağa düşməmək üçün özünə fikir ver. Ondan sonra bir-birinizin yüklərini daşıyın. Və bilirsiniz, hansı Yunan sözü burada istifadə olunur? Burada yük sözü. Gəlin yazaq burada yük sözünü. Deyir, bir-birinizin yükünü daşıyın. Bir-birinizin yükünü daşıyın. Sonra başqa bir bənddə var orada yük sözü ilə əlaqədar. 5-ci bəndə fikir verin. Deyir ki, çünki hər kəs öz üzərinə düşən yükü daşımalıdır. Bax, iki söz var yük sözü üçün. 5-ci bənd. Bir də 2-ci bənd. Hər ikisində eyni söz kimi səslənir, amma Yunan dilində fərqli sözlərdir. Adam öz yükünü daşımalıdır və sonra bir-birinizin yükünü daşıyın. Fərq nədir burada indi? Bu yük sözünün arasında. Fərq ondan ibarətdir ki, birinci yük sözü, ikinci bənddə çox ağır bir yükdən söhbət gedir orada. Orada deyilən yük
burden a Bu donkey, sanki eşeğin daşıdığı could yüktür. carry, a heavy Ağır burden. yük. We are to help Biz others that bir-birimizə have kömək etməliyik o a very heavy kəslərə burden. kimin ki ağır yükü But var. then when it says Amma verse sonra 5-ci 5, bənddə yenə də every deyir man ki, is to bear yük, his own amma deyir, burden. It's a small burden. çünki like hər this kəs one. öz üzərinə düşən yükü daşımalıdır və bu yüngül So daşınan yükdür. everybody is to Yəni carry ki, hər their kəs own öz burden yükünü this daşıyır. Bax bu way. cür yüngül The yükü small daşıyır. burden of your own Öz məsuliyyətinə responsibility. görə yükü daşı. And then when Və sonra my da mənim brother qardaşım və ya has a bacım huge üzərinə ağır suitcase yük düşübsə, that ağır he bir has to çamadandır, onu carry, I daşımalıdır. come Onda alongside mən onun him and yanına help him gəlib ona carry kömək edirəm that o yükü daşımağa. while I carry my own. Və eyni zamanda öz xırda yükümü də daşıyıram. Yəni yüngül yükümü daşıyıram. Yes. Bəli, kimsə sual verir və ya. Aha, Yunan dilində Yes. birinci yük sözü Yes, that's right. barosdur. I don't have the İkinci söz words, so you have the portion, words. I yeah. don't have them in my memory. portos, or I didn't even portion sözüdür. prepare to say it, but Üstümdə lüğət that's yoxdur, the amma meaning. mənasını One bilirəm is ki, mənasını sizə a başa saldım burden ki, that is birinci very yük çox large böyük, ağır daşınan that yükdür somebody needs help və with. qardaşa və bacıya o yükü daşımaqda kömək edirəm. Let's say somebody misal üçün, loses kimsə a job, işini loses a itirir və ya family ailə üzvünü member, itirir gets və ya xərçəng cancer, xəstəliyinə is depressed at düşür, home. evdə It's a heavy depressiyadadır. Yəni burden. ağır yükdədir. So we are to Biz realize that, başa go düşərək bunu, alongside gedib them and adamın help them yanında carry ona that. kömək edirik But then vəziyyətində. everybody has Amma to sonra carry their onunla own yanaşı hər kəs öz yükünü, öz responsibility to live məsuliyyətini with daşıyır. God. I think Və that's mənim what this məsuliyyətim one is. Tanrı ilə yaşamaq My məsuliyyətidir. trust in God, Tanrıya my etibar etmək simple məsuliyyətimdir. faith in God. Tanrıya I iman trust etməyim God. This is my məsuliyyətidir. Bu mənim everyday hər gün burden. daşıdığım yükdür. Və bunu mən daşımalıyam. And yeah. Yaxşı. Okay. So İndi let's go to Proverbs. Jesse, did you want to say? Jason nəsə demək istəyirdi? We want to do the Galatians. Biz Qalatlara məktubdayıq. I think maybe we will. Məncə yeah. bəli. Let's go to Proverbs 29 first. Yəni əvvəl gəlin məsələ kitabı And we 29-a have- baxaq. Süleyman peyğəmbərin I really məsələlər kitabı. believe Mən həqiqətən that inanıram when you're in ki, Bible siz school, Bibliya dərslərinə you have to gəldikcə learn these two siz bu iki things şeyi here, burada öyrənməlisiniz. that we mentioned Əvvəl earlier. dediyim o fikir var idi ya, Leave əvvəlki your dərsdə. burden, leave your Öz gift at the hədiyyəni altar and qurbangahda go be Bırax reconciled to və your get brother. qardaşınla bərpa ol prinsipi. Bunu And the öyrənməliyik. second one Və is ikincisi də investment. sərmaya, maya qoymaq. Bizim töhfəmiz. Investment is first Sərmayə bu Peter, 1-ci Peter and this will lead us in the first 4-cü fəsil 8-ci bənddən 10-cu bəndə kimi parçadır. Proverbs Və 29. Süleyman peyğəmbərə məsəlləri 29. We have Bura baxsaq. Deməli məsələlər kitabı 29. verse 11. 11-ci bənd. A fool utters all Axmaq his həddini mind, aşıb but a özündən wise man çıxar. keeps it in till Hikmətli isə afterwards. səbirli dayanar. Now, one lesson Bir dərs, bir ibrət regarding dərs. leadership speech Rəhbərlik is, prinsiplərində. let's put down there, speech. Nitqimiz, danışıq tərzimiz. Prinsipi. And you have the book of Və Job, burada Əyyubun kitabı and then you have God bizim üçün istinaddır. who talks at the Əyyubun end kitabında axırda Tanrı of danışır. the book of Job. Baxın, He talks, but at the end, Tanrı danışır when amma axırda. God talks, Job is Tanrı quiet. danışanda Əyyub artıq susur. Actually, we could say very Və deyə quiet. bilərdik əslində Əyyub belə əməlli başlı You know, susur. Deyəsi sözü Job yoxdur. 42. Əyyubun kitabı 42-ci fəsil. There's two portions. Orada əslində actually. iki parça var. Um,
chapter 40, 40-cı fəsil, verse 4. 4-cü bənd. Job is Orada quiet Eyüp because sakittir. God is talking. Çünki Tanrı danışır. Deyir, ağzımı əlimlə 40 tutmuşam. verse 4. I really Və believe həqiqətən inanıram that your spiritual ki, words, sizin ruhani sözləriniz, your conversation, söhbətiniz and your words of və life, həyat sözləriniz, holding forth the words of life, həyata gətirən sözləriniz, have a huge effect onların on people that you are with. insanlara böyük You know, when təsiri you var. have wisdom, O insanlar ki, people yanınızdadır. recognize Sizdə ki, that you have words müdrik of varsa, müdriklik varsa, insanlar And- görür and they ki, come sizdə from həyat sözləri var və onlar hearing gəlirlər from ki, God. Tanrıdan eşitsinlər. And Job is Və saying Eyüp here, da after all burada these deyir ki, chapters of bütün o talking, fəsillər, əvvəlki fəsillər, he says, behold, I am ondan sonra vile. deyir ki, mən What shall I answer you? mənim gərəksizliyimə I bax, will lay my hand sənə necə upon cavab my verim? mouth. Ay Allah, ağzımı əlimlə Once tutmuşam. have I spoken, but I will not answer. Bir dəfə Yea, danışdım, twice, but I will daha proceed cavabım no yoxdur, artıq further. ikinci dəfə danışım. So Job gets real quiet. He's Artıq ikinci kind dəfə of nə danışım? in the Yəni presence of, Tanrının here's a good verse, hüzurunda. Psalm Bu da yaxşı bənddir. 17, Məzmur 17 let my İkinci bənd. sentence come deyir ki, forth from qoy your mənim presence. sözlərim sənin hüzurundan Draw gəlsin, something ay right Allah. at seven like that. Let my sentence come from Məzmur your presence. So, 17:2. I believe that Mən was why inanıram Jesus could silence ki, the nəyə crowd. görə There İsa wasn't any talking when he was İzdihamı done, because sakitləşdirə bilirdi. he had the O wisdom, danışanda he insanlar had the susurdu. Onun ability müdrikliyi to var idi. make Onun things bacarığı var clear, idi ki, məsələləri people aydınlaşdırsın were ki, quiet. insanlar da But nəticədə you know sakitləşir, that susurdu. there Amma is a lot bilirsiniz of ki, talking çoxlu and talking and danışıq talking olanda that comes out of people's və flesh, çoxlu danışıqlar insanın cismindən you gəlir. know, and İnsan they elə hə don't danışır. face the real Onlar real problem. problemlə They are üzləşmirlər. in the flesh, Onlar they cisimlərlə talk danışırlar, a çoxlu lot. danışırlar. And they talk out of bad Və pis motivation. motivasiyadan irəli They're gələn not sözlər humble, və but they're fağır proud. So we have olmadıqlarına görə, a qürurlu kind of olduqlarına görə speech danışırlar. that's developed in the church Belə bir söhbətlər, by danışıq the kilsədə Spirit talking to yetişdirilir. us. And when the Ki, Spirit says müqəddəs something ruh to bizə us, then danışanda biz we danışırıq. recognize Müqəddəs it ruh and bizə we eat it danışanda like biz food. bunu görürük, And we're tanıyırıq edified by və it and bu built up by bizim it. üçün bir yeməkdir, So qidadır. Job Biz bunu says yeyirik, this sonra da in danışmağı 42. öyrənirik. Və Eyübün Again, kitabında 42-ci fəsildə yenə də he said, deyilir burada. Baxaq. Job answered the Lord. Eyüb Tanrıya cavab verir. You see verse 1. Birinci bənddə. And these verses Sonraki bəndlərə 1 to 6. 6-cı bəndə kimi. My eye Deyir sees ki, you, my gözüm ear, I've səni heard görür, you. qulağım səni eşitdi. Now my eye sees you. İndi ona görə Wherefore I abhor myself and repent Özüm- in dust and ashes. So ona görə də that's tövbə edirəm. the general posture Və burada of ümumi a bir person that has durumdur. the, Hardakı the fresh insan vision of God. Tanrıdan You know, təravətli bir görüm so alır that's it. və gözləri açılıb. So then we have body Sonra life Məsihin bədəninin communication. həyatında baş verən 1 kommunikasiya Corinthians var. 12, 1-ci Korinfləri 12-ci gifts of the fəsil. Spirit, Burada ruhun 1 ənamlarından to danışılır. 31. 1-ci bənddən ta 31-ci And bəndə 1 kimi. Corinthians Və sonra da 14, 1 Korinflərə Corinthians 1-ci 12 məktub to 31, I show you a və more 31-ci excellent bənd way. 12-31-də deyir ki, mən That's sizə daha love. ali bir yol 1 göstərəcəyəm və Corinthians bu da 13, Allahın and məhəbbəti then you have yoludur. 1 Corinthians 1-ci Korinflər 14, 13-cü fəsil bunu prophesying or deməli preaching, açıqlayır və sonra da 1-ci preaching Korinfləri or 14-cü teaching the fəsildə word bu is ənamlardan the danışılır. best way Ki, to kommunikasiya edify ənamları the ki, body. təlim vermək və vəz etmək Preaching and ki, teaching. dinləyiciləri Then dikəlmək after məqsədi the ilə. preaching Və and təlim və teaching, vəzdən sonra we have isə the content, bizdə məzmun var, spiritual mind, ruhani the heart, əql the var. message, and then we're able to talk with Harda each ki, other about biz it. bundan irəli gələrək Question. bir-birimizlə söhbət edə bilirik, danışa Nick, bilirik, ruhlandıra whenever bilirik. you hear a Nə vaxt message ki, from the pulpit here, kafedradan vəzləri eşidirsiniz ha do you talk about it və after? eşitdiyiniz vəzi sonra bir-birinizlə bölüşürsünüzmü? Sometimes. Bəzən, hə? Once. Bir dəfə olub, Once did that bir happen? dəfə bu baş verib, hə? It Bəli, happens. baş verir. You ride home with your Siz dad or evə your mom, gedirsiniz and you yolda, talk about atanızla, it. ananızla But you're danışırsınız. teaching in the Sunday Amma school siz məsəl üçün at uşaq 11 proqramında o'clock, right? 11-də uşaqları And then öyrədirsiniz. after Və class, do you ever dərsdən talk sonra about it? uşaqlarla danışırsınızmı bu barədə?
Sometimes. Bəzən olur, hə? Yeah. Because sometimes it Çünki resonates bəzən with bu you. eşitdiyiniz And you vəz just kind of think əqlinizdə about qalıb how about you, düşünürsünüz. Və Israel? sizdə necə baş verir? A lot. Çox tez-tez, hə? Yes. Pastor şagirddən soruşur Yes. və bu qardaşımız Yes. danışır. Mən eşidirəm vəzi və sonra da onun üzərində düşünürəm və sonra da bölüşürəm. Oh, you hear the message inside Yəni the message. daxilimdə eşidirəm And bu you hear vəzi it bir in daha. French maybe. Bəlkə fransız I dilində mean, you have it eşidirsiniz. in English, Və but ingilis then dilində you qulaq translate asırsan, it into sonra da French. fransız Okay. dilinə daxilində tərcümə edirsən ki, daha da yaxşı qavrayasan, eləmi? Weeks ago, you share a wonderful message, and this message, the next day at work, I was listening. Ki eşitdiyim vəzi növbəti gün səhər işə gedəndə onun üzərində düşünürəm, yada salıram, təkrarlayıram. Və bu heyrətamizdir. That's good. Yeah, seed Bəli, thoughts. yəni bu toxum, Yeah, seed fikirdir. thoughts. yəni Yeah. yadda qalan bir So- fikir, o so toxumdur əlbəttə. people Onun üzərində tell düşünürəm. me, Və insanlar bilirsiniz mənə deyir Like that day ki, onlar driving home, they evə talk about the qaydanda message. Or kilsədən last vəzlər night haqqında they düşünürlər, were, the eşitdikləri husband söz. and wife Əgər talking, and arvad then they come to church and they hear a message evdə about hansısa the bir same söhbət thing. edirlər, sonra they kilsə were gəlirlər, talking eyni about and söhbətin those kind of things that məzmununda bir fikir eşidirlər. So this is Tanrı onlara sonraki söhbətinə 1 cavab verir. Corinthians Bu 14. 1-ci Korinfləri 14-cü edification. fəsildir. Yəni bu Now, I'd rather kommunikasiya speak nəticəsində 5 words, kilsə you know, that dikəlir. people understood Ki yaxşı than olar ki, mən have bir-iki the kəlmə tongues söz of- deyim ki, of insanlar men and bu bir angels that kəlməni they don't eşitsinlər. Nəinki understand. çoxlu söz deyirəm, amma insanlar heç nə başa Okay. düşmür. Now, turn to İndi Qalatlara Galatians məktubu bir daha açın zəhmət 1, olmasa. please. So I asked Jesse to share something about this. Jesse'dən xahiş etmişəm nəsə bölürsün And bu this is bölmədən. from a message Və that we preached in Biz Budapeştdə Budapest. bu parçadan vəz And etmişik. it was about Paul Burada həvari Paul and his conversion. imana gəldiyi anları Verse. izah eləyir. It's from verse 15 down through to verse 24. 15-ci bənddən, yəni birinci There's an fəsil outline in 15-ci those, bənddən in those verses 24-cü bəndə kimi of orada like icmalı what verir. happened in Həvari Paul's Paul life. həyatında nələr baş verir. And the key we Və əsas wanted to fikir də focus burada on diqqətimizi cəmləmək istədiyimiz was fikir odur his ki, visit with Peter Peterlə onun görüşü. for 15 days. 15 gün həvari And Paul that's Galatians Peterlə 1, vaxt verse keçirib bu 18. 18-ci bənddə, birinci fəsildə. So he went into Deməli, həvari Arabia. Paul Ərəbistana gedir. İmana in gələndən verse sonra 17. 17-ci bənddə oxuyuruq bunu. But I went into Arabia and returned Sonra again yenə to də Damascus. Dəməşqə qayıtdım. Then after 3 3 il years, I keçəndən went up sonra to isə Jerusalem Kefa ilə see tanış olmaq Peter. üçün Yerusəlimə getdim. and abode with him Peterlə 15 yəni days. və 15 gün onun yanında qaldım. So the Yəni message fikir budur. was Vəzimiz buydu ki, it was brought out by Eugene Peterson in a book called Traveling Light, Peterson kitabında where he said when Səyahət edən Peter, İşıq adlı when kitabında Paul danışır bunu. Deyir visited ki, Paul Peter, Peterə baş I think çəkəndə, the Greek word was historio. məncə Yunan dilindəki sözdə historio And it sözü means idi. that when he Bu deməkdir ki, visited Paul Peterə baş çəkəndə, Peter, they onlar talked, söhbət etdilər, they told onlar stories, hekayələr danışdılar they həyatlarından compared və müqayisə etdilər stories, they bir-birinin talked for hekayəsini. 15 15 gün days. oturub söhbət ediblər bu Paul ikisi. came to Paul gəlib Jerusalem Yerusəlimə to ki, meet Peterlə Peter, görüşsün and we said in və Budapeştdə olanda Budapest konfransımızda biz dedik that when they ki, onlar met, görüşəndə they are both onlar very hər ikisi important çox vacib and şəxsdir və theologically teoloji very baxımından important, çox and vacib both have had şəxslərdir. different Hər ikisinin experiences fərqli with Christ. təcrübəsi var idi İsa Peter Məsihlə. walked with Jesus Peter in İsa Məsihlə Galilee, in yaşayıb, Israel, gəzib, and he saw Qalileya things and he dənizində və knew. ətraflarında And və Paul görüb didn't bütün o have that, möcüzələri və but Paul hekayələri. did meet Amma him Paul on the road to görməyib. Paul onu Damascus. Daməşqə gedən And yolda he saw him qarşılaşıb İsa ilə glorified, and he fell və on the izzətlənmiş ground. İsa ilə görüşür, And yerə döşənir Paul Paul's life və sonra da changed. Paulun So həyatı they dəyişir. could talk Onlar bu barədə bir-biri ilə with danışa each bilərdilər, other. öz And it hekayələrini would bölüşə be bilərdilər very və onda interesting for çox both of maraqlı them idi to hear their bir-birlərinin stories. hekayəsini eşitsinlər.
Like Paul could say Paul to məsəl üçün Peter, Petrə deyə bilərdi. I Başa understand düşürəm you ki, ay denied Petr him. ki, sən Tell me about that. İsanı inkar etdin 3 What dəfə. happened? De And görüm, Peter bu could nə idi, say, necə oldu? I understood Petr that də you deyə were bilərdi. one Mən time də başa a düşürəm ki, vaxtilə Pharisee sən fərisey and idin, an ay enemy Paul, of the və church. kilsəyə Tell qarşı me about that. düşmənçilikdə idin. And Danış Paul görüm, bu could necə say, olmuşdu axı? well, tell me Paul da about the deyir, feeding of the yaxşı Petr, sən mənə 5,000. de görüm necə Or olmuşdu o tell me İsa about when Jesus 5000 walked on adamı water. çörəklə və Or tell me balıqla about what qidalandırdı. happened at Və the necə Last oldu ki, sən Supper. su üzərində gəzirdin? And then Və ya Peter ay could Petr, say danış to görüm Paul, Rəbbin şam süfrəsi, and sonuncu tell şam me süfrəsində necə about idi o söhbət? Stephen who was Və stoned Petr in deyirdi, ay Paul, sən Jerusalem. mənə daş görüm, Where o were Stephen you and what vəzləndə sən happened hardaydın, and nə why did edirdin? that Nəyə happen? görə onu daşqalaq And etdilər? they would be Və very çox open with each açıq other, söhbət edə not bilərdilər, hiding, gizlətməyərək heç bir not fikri, proud, qürurlu but olmayaraq, knowing amma Christ between öz each aralarında other. Məsihi tanıyaraq Like söhbət both edə of them bilərdilər. very Onların humble and hər ikisi broken fağır, həm də in understanding sınıqlıdırlar that they və are başa what they düşürlər ki, are onlar by the grace kimdirlərsə, of God. onlar Tanrının They lütfu were ilə, in onlar fellowship. öz aralarında ünsiyyətdə And they idilər could have been və ola 3 bilsin ki, days, 3 gün birlikdə vaxt but keçirdilər. it was Amma burada 15 deyir days, 15 which is a gün. really long Doğrudan da time. 15 I gün mean, uzun bir you know, müddətdir. well, I don't know. Bilmirəm, amma just- belə görünür. But you can Oturub söhbət imagine edirlər how 15 gün. much Amma material was düşünə bilərsiniz covered nə between qədər the two. Why do I bring bu this up? Because söhbət əsnasında hekayələr açılmışdı. isn't like Və in the bilirsiniz, world. dünyadakı rəhbərlik kimi deyil ruhani Leadership rəhbərlik. is a brokenness Ruhani rəhbərlikdə and a sınıqlıq var və transparency şəffaflıq var. and Eləcə də encouragement and ruhlandırma var və edification. dikəldmə var ruhani rəhbərlikdə. Yeah. And both of Və them onların hər ikisi becoming very important. çox vacib One an şəxs olub. apostle to the Biri Gentile, the qeyri-yəhudilər other one üçün apostle to the Jews. And həvaridir, later digəri in isə yəhudilər Antioch, üçün həvaridir. Və bir qədər sonra Paul Antakiyada could rebuke Paul Peter. gəlib Petri, You know, he could rebuke him deməli ona töhmət for, etmişdi. the indiscretion that Çünki happened in Galatians 2. Qalatiyalara məktub 2-ci But fəsildə Peter could take Petrin it hərəkətinə because he görə, knew the heart amma of the Petr apostle bu islahı Paul. qəbul etdi, çünki o Paulun ürəyini bilirdi, hansı ürəkdən irəli gələrək Okay, Paul so, onu islah Jesse, edirdi. did you wanna say Jason, nəsə anything? demək istəyirdin? Yeah, like 2 Yəni points iki on məqamı like qeyd etmək being istəyərdim. encouraged, like in Bu məni fellowship. ruhlandırırdı. Our play, what is Ünsiyyətimiz our play on? və bizim Pasxa What is the story? tamaşamızın adı nədir? Meeting a stranger, isn't it? Qərib What? şəxslə görüş. Oh, but what's the story based Amma- on? Yeah, you had the road to a. Hansı hekayə əsasında? The road. Yes, and like you think Hə, about that Emausa story, yolda how, gedərkən ki, you know, şagird Christ ki, Məsih gəlir, came in fellowship qoşulur with və those two ünsiyyətdədir o iki disciples and şagirdlə. what their hearts Və were onların burning ürəyi də inside deyir of them. daxilən alovlanırdı İsa And then it's like vasitəsilə. all their problems Və they're talking about. onlar you know, problemlər oh, haqqında there's so much danışırdılar going ki, on, nələr kinda baş like verdi melted Yerusəlimdə. away because Və they İsa'nın were in sözünü such eşidəndə, deep hekayəsini fellowship, they eşidəndə didn't even bütün care o what was going on. narahatçılıq hələ ki aradan And that's so qalxmışdı. good Və to bu like çox get yaxşıdır. refreshed. And I thought about how Təravətləndirir. Philemon, Necə ki, Filimon Paul would say he həvari would Paul often refresh me. deyir ki, Filimon He would gəldi often və məni refresh me tez-tez and how, təravətləndirirdi you were talking ziyarəti just ilə. like you were told, Və Pastor Stephen, Və siz you də just- deyirsiniz ki, necə Pastor you guys Stevenson embrace that, rəhbərliyində siz encourage each yanındaydınız, other bir-birinizi and building up each other ruhlandırırdınız. in Tanrının faith sözü sizi because we dikəldirdi. learn from each Və biz other. də bir-birimizdən We grow, you know. öyrənirik. Josh says, I Josh learned the nəsə hard deyir, way. deyir ki, I mən wanna hear ağır that. yolla öyrənmişəm You know, və I mən wanna bunu hear eşitmək that. That's istəyirəm. Onun amazing. hekayəsi You mənim üçün failed vacibdir. and you got back Sən up. You're səhv something etdin, like this yıxıldın, awesome. sonra qalxdın və bu hekayə məni də dikəldir ki, But then mən də there's like qalxa the other bilərəm. side too. Sonra Well, ikinci there's a məqam, story. Pastor Pastor Tom Tom Smith, Smith his daughter, no, bölüşmüşdü. Pastor Tom Smith told me one Bir time dəfə that, mənimlə you know, bölüşmüşdü early in the ki, ministry, xidmətimizdə bu you baş know, things verib were going ki, well. hər şey They were getting a lot of yaxşı gedirdi. visitations by people from Yəni, all bütün over, dünyadan you know. insanlar gəlirdi, baş And then çəkirdi. he Sonra deyir said Pastor Tom there was a ki, point bir of the vaxt there gəldi, was a season where like heç kim nobody would visit them gəlmirdi for, like, onlara. it was over a Bir year or il something. hardasa And he was gəlmirdi just very onlara baş. O da çox discouraged ruhdan because, düşmüşdü. you know, people weren't coming Çünki by and insanlar just visiting gəlib them like they deymirdilər were. onların And then kilsəsinə. he said like it was Sonra 2 years Pastor of Tom that, deyir and then ki, a 2 Bible il college keçdi. trip Sonra Bibliya came. kollecin Yeah, I think it was in, səyahətçiləri like, gəldi. 2018 2018 ya o or 17. 2017 The Bible yılında. college trip came Past and it Bibliya just kollejindən encouraged tələbələr him gəldi və in onu his ruhlandırdı, ministry onun again. xidmətini You know, ruhlandırdı. like here's a man that's going by Yəni, bu faith da and sometimes preaching to Tanrıdan one person kişidir, in his family. imanla gedir, Like bəzən he kilsəsində needed that refreshing, bir nəfərə vəzlir, o da ailə üzvüdür. It's so Gələnlər true. yoxdur, And, ruhdan düşür, but amma then sonra there's görsən like ki, the other adamlar side. gəlir What və can you onu say like bərpa with edir. David? Və sonra Davud haqqında You siz know, nə he deyə said he bilərsiniz? encouraged Davud himself in deyir, the Lord. özünü Rəbdə
dikəldirdi, Because ruhlandırırdı. sometimes like we will Çünki go through bəzən droughts olacaq of ki, biz maybe we're quraqlıq not vaxtdan getting those phone keçəcəyik, calls or yanımızda those heç kim texts or olmayacaq getting ki, edified. sən özünü Like how dikəlməyi did David öyrənməlisən, encourage himself necə ki, in the Davud Lord, özünü you know? Rəbdə ruhlandırırdı. So those are my Və bu da thoughts. mənim fikirlərim idi. An open question. İstəyirdim bunu bölüşüm. Yeah, Bəli, that's bu good. yaxşıdır. Let's just review it for Və a gəl bir minute. anlıq
yada salaq, Jason nə dedi? 1 Samuel 30, 1. maybe Şamuel you know 30-cu the text. fəsil. Do you know it? Bəlkə bu But mətni David bilirsiniz encouraged ki, himself in Davud the özünü Lord. Rəbdə How many of you ruhlandırdı. know that Kim bu text? hekayəni bilir, oradakı mətnin məğzini bilir? Yeah, let's turn Gəlin there. açaq baxaq birlikdə, hə? 1 Samuel 1. 30. Şamuel 30-cu fəsil. So like a kind of catastrophe Bir happened with David faciə and baş his verir, men, Davud və onun and it adamlarının was başına gəlir. that faciə. enemy, they Və attacked Ziklag, o their gün headquarters, Deməli, düşmən and took all the children Ziqlaqda and the olan Davudun wives baş qərargahına away hücum edir və arvad uşaqlarını and burned everything and götürür və carried the oradakı bütün people away. mülkləri Then in dağıdır, verse yandırır. 2, İkinci bəndə baxın. chapter 30, 30-cu taken fəslin the ikinci women, bəndə orada olan qadınlardan and isə they slew not heç kimi any, the greatest number öldürməmişdilər. carried them away and Böyükdən went on kişiyə their way. qədər So they were hamısını like əsir edib kidnapped. öz yolları ilə geri And David qayıtmışdılar. pursued, but his Davud mighty men adamları were ilə thinking şəhərə even of gəlib gördü ki, stoning David. They were so şəhərə angry. şəhər yandırılıb və onların arvadları, oğul və qızları But əsir David, aparılıb. Buna görə encouraged Davud yarına himself in the yığılan Lord. Where is cəmaatla that? birgə Verse taqətdən düşənə 6. qədər That hönkürüb David was ağladı. greatly distressed, for the Və people spake of 6-cı stoning bənd him, Davudun ürəyi because çox the soul of all sıxılırdı, the çünki people was xalq grieved. onu Every man daşlayaraq for his sons and for his onu daughters, but daşlayaq David deyirdi. encouraged himself Ona in the görə ki, Lord his cəmaatın God. hər birinin oğul və qızından ötürü And canı yanırdı. so Lakin he Davud recovered all, Allahı chapter 30, verse Rəbdən 19. There was qüvvət aldı. nothing lacking Və to sonra them, neither onlar small nor düşmənin great, ardınca neither sons getdilər nor və daughters, neither spoil nor anything that they had düşmənin taken to əlindən them. bütün oğul David qızlarını aldılar. recovered all. So Və that Davud was bütün a o qəniməti highlight of qaytardı, David's bərpa life. etdi. But Və bu I Davudun want to həyatında make a çox point vacib here. məqam idi və bunu qeyd etmək istəyərdim David is ki, an Davud example bizim üçün for us nümunədir of having lost ki, nəyisə something itirib but being həyatında arvad encouraged. uşaqlarını, amma And sonra o he özünü had to ruhlandırdı. encourage O himself because özünü it looks like ruhlandırdı. his mighty Çünki men were görünür ki, not onun there kişiləri to onu encourage. They dəstəkləmirdi, were onu there, ruhlandırmırdı. and they were Yanında like idi. very great O friends and great gözəl men. But dostlar when idi, you amma you lose your sən family, ailəvi you can itirəndə say sən bad pis things sözlər like deyə bilərsən. stoning Sanki David. deyirsən ki, gəl And Davudu they daşlayaq. would do it, but they were Onlar bunu talking bad etməzdilər, amma pis danışırdılar Davud because they haqqında. are very Çünki upset çox about dilxor the whole olmuşdular. thing. Çünki düşmən gəlib But onları, David hearing that, uşaqlarını like he oraya was able aparmışdı. to get Və Davud beyond bunları it eşidərək and having it be gedib encouraged təklikdə himself. So deyir how Allahdan do you encourage qüvvət alırdı, yourself? ruhlanırdı. Siz necə You özünüzə know, ruhlandıra and how bilirsiniz? do you do Necə that? Allahdan qüvvət ala bilirsiniz And ağır how much vəziyyətlərdə? does that have to be done? Və nə The işlər other görülməlidir thing bunun is üçün? you are with Digər məsələ people odur ki, that are siz encouraging. sizi ruhlandıran adamların That's the yanındasınız. other Bu başqa thing. bir So məsələdir. they're both at work. Hər ikisi Both of işləyir. them are part Ya of siz your life. təklikdə You've got to özünüz be able to do Allahdan it on your ruhlanmalısınız. own. Bəzən də You gotta be able sizi to have ruhlandıran your insanların own yanında vertical, olaraq insanlardan be ruhlanmalısınız. encouraged on your Tək own olanda to bu find your şaguli way. həyatınıza əsaslanaraq Yeah, and you can birbaşa read about Allahdan men and women onunla of God münasibətlərdə who go, olaraq ruhlanırsınız. you know, they Və görür ki, fast Bibliyada or they Tanrının go kişiləri, into the qadınları woods or ya they onlar go oruç get away tutdular for və a ya couple days. meşəyə And gedirlər, they just təklikdə need to keçirdilər be müəyyən bir vaxt encouraged and built ki, up in their Tanrıdan faith. ruhlanma alıb And imanlarında the other dikəlsinlər. thing is to go to a Digər məsələ, conference, məsəl üçün, which happens konfransa to me, getmək like that's mənimlə the bu way baş I verir get və mən bu cür encouraged a çox lot ruhlanıram konfranslara by gedəndə. being with the Bacı brothers. So be qardaşlarımla like görüşürəm. Paul Sanki and Paul və Peter Peter meeting kimi each bir-birləri other ilə and comparing görüşdülər və stories. hekayələri ilə bölüşürlər. I am Və mən sure əminəm after they're ki, done for onlar 15 15 gün days, vaxt keçirdəndən they're sonra very built hekayələri up. They learned a hekayələrini lot. bir-birinə bölüşəndə onlar They çox şey heard a öyrəndilər, lot. çox They şey understood a eşitdilər, lot. They were very çox humble şeyi with each other anladılar və çox and ruhlandılar. serving one another. Bir-birinə Nobody's xidmət proud. edirlər və aralarında heç biri They're very much qürurlu deyildi. encouraging Çox ruhlandırıcı and, you vaxt know, keçirmişdilər wise və çox and learning müdrik from bir each yolla other. bir-birindən So, öyrənirdilər. okay, Paul və so, Peter. my Və takeaway for the bu class dərsdən tonight is özümə pay götürəcəyim fikir odur coming ki, from Hungary Macarıstandan, and konfransdan seeing the gəlmişəm body və when Məsihin they are bədəninə baxıram. Məsihin together bədəni and bir araya there's a lot gələndə of variety çoxlu orada and a lot of different people müxtəliflik loving var each və other. insanlar bir-birini People bu step müxtəlifliyin right into içində it and they olaraq enjoy it a lot. sevirlər və bu mühitdən And ləzzət they alırlar are və encouraged and onlar edified. çox ruhlanmış və dikəlmiş olurlar. And they have to Və learn insanlar to be öyrənməlidir reconciled, ki, bərpa and olmağı they have to necə learn to etmək be lazımdır, investors. beləcə də necə maya qoymağı learn to öyrənməlidirlər. be an Yəni, öyrənin investor. maya qoyan adam You know, olasınız. learn to like Öyrənin, look at other başqa people, adamlara pray baxın, for onlar them, üçün think dua about edin, onlar them, barədə düşünün and have və a word in season if vaxtında that's God's deyəcək will, you know. sözünüzü But Allahdan alaraq investing onlara in deyin.
ministry, və maya qoyun insanlara. it has to do. Xidmətdə bu, It's not flattery. yəni
Bu It's the spirit in ruhani time. addımdır. Remember Isaiah 50 Yaşaya verse 50. 4 fəsil 4-cü it bənd. Orada says, deyilir that Jesus would wake ki up İsa early in səhər the erkən morning and the oyanıb Father would give him a tongue və to Tanrı learn it, Ata da ona to give a word in şagirdin season to him dilini that is verərdi və weary. Tanrı ona That vaxtında would be müdrik another verirdi. outline. Bu da başqa bir məqam, başqa bir mesaj olardı. Bəlkə başqa Early in dərsdə the səhər morning, give him a tezdən word of Tanrıdan wisdom müdrik sözünü alırsan in a və timely way for vaxtında him that is weary. deməli That əziyyət was a gift çəkənlərə that Jesus had. söz deyə bilirsən ki, onları ruhlandırasan. Okay. Taqətdən düşmüşləri That's it. I think, qüvvətləndirirsən. Pastor. I mean, Jesse. Və bu yaxşıdırmı? Do we have Hə? questions or comments? Jesse, şərhiniz bəlkə, kommentariyanız və ya sualınız var bəlkə? Okay. Yoxdur. good. Yes. Hə, Josh. Josh'un deyəsi sözü var. Buyur Josh. As leaders of any degree, we're going to make mistakes. Okay. Like connecting that with this, building yourself up in the Lord. Okay. Being able to encourage yourself in the Lord and understand that grace and Çalışıram, eşidim Josh nə deyir. Yəni rəhbər də çaşa bilir və çaşdığı vaxtda özünü Yes. ruhlandırmağı bacarmalıdır ki, bərpa olunsun Tanrıdan, qüvvət alsın və sonra da öz xidmətini davam etdirə bilsin. Okay. Yeah. Yes. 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 Pastor Şahid, Yes, bəli, good. yaxşıdır bu. Great. Çox gözəl. I don't know if we picked that up on the mic. Bilmirəm mikrofonla Probably deyilmədiyinə not. görə eşitdik yoxsa yox. Hey, Jeremy. Jeremy, Yeah. Great. All right. Yeah, Patrick. Patrick nəsə demək you got istəyir? 1 minute. I was just going to ask you, like Pastor Stevens really knew his sheep. Did you kind of sense you learned like how to shepherd through Pastor Stevens when you watched him? over the Və Okay, Patrick has Patrick'in one question. sualı He var. said real quick. və gəlin qısaca buna I baxaq. think it is Proverbs. Məncə bu məsələlər kitabı 28 28-ci fəsildən gəlir. Question is, Sual ondan ibarətdir ki, verse 23. 23-cü bənd. Be thou diligent to know the state of your flocks and look well to thy herds. Ki, öz Be quzularının thou qayğısına diligent to know the state of thy qal. flocks. So Patrick's question is, Səylə. Pastor Stevens Patrick knew soruşurdu his ki, flock, Pastor Stevens right? öz Is that what he sürüsünü, said? öz cəmaatını Pastor tanıyırdı. Stevens Hə, knew belə his deyirsən, flock, and Patrick. he said, Pastor Shelley, when are you Deyir, going Pastor to Şəhər, learn sən nə that? vaxt öyrənəcəksən öz sürüvü Yes, you tanıyasan? did. Və sən öyrənməlisən öz Pastor sürüvü. Shelley, when Ay, are Pastor you Şəhər, going sən to nə learn vaxt that sən... Okay, lesson? that's the end of class. We're done. Bu dərsin sonudur. Burada biz dayanırıq, kesi deyir. Hə? Yeah, so Yox, amma it's a good. What does it yəni nə mean? deməkdir ki, Like, bax, what, rəhbər və ya What pastor does it mean? öz Like, are sürüsünü they really tanıyır. listening? Yəni To me, that's the first mənim üçün thing. birinci şey odur Are ki, they onlar really qulaq asırlarmı listening to God? Tanrıya? Are they anticipating Gözləyirlərmi from God? Tanrıdan If the eşitsinlər? flock is Əgər doing sürü bunu that, edirsə, then you got a great future. onda gözəl gələcəyi The var. church has a Kilsənin great gözəl future. gələcəyi var. Əgər kilsə cəmaatı So that Tanrıya when qulaq there's asır a və lot of gəlir Tanrıya confusion, qulaq asmağa division, insana yox. judging, pride, Onda qürur məsələsi, you know, mühakimə like edici ruh flesh in the məsələsi church is və not cismani good. məsələlər həllini tapır. It's not good. So I Amma know əgər that. yoxdursa Tanrıdan gözlənti, And if that's onda o cismani not məsələlər good, then gələcək. I've Onda got to bu work yaxşı deyil. on that. I Əgər gotta bu talk yaxşı to deyilsə, onda them mən bu işin and üstündə say, I don't like it. işləməliyəm. It's Deməliyəm, not bu good. mənim xoşuma gəlmir, We have bu to yaxşı learn to deyil, be siz sakit quiet, olmağı and we have to learn öyrənməlisiniz, to trust siz Tanrıya God. etibar etməyi We're going to have öyrənməlisiniz, some prayer sizin dua meetings, toplantılarınız olmalıdır and you're going to və make siz bunu it, and I edəcəksiniz want to və mən encourage sizi you, but we ruhlandırmaq have to istəyirəm, start to hear amma siz from Tanrıdan God eşitməyi and put başlamalısınız all the və foolishness bütün away axmaqlığı kənara and qoymalısınız humble və ourselves özünüzü before Tanrı God and be önündə very fağır serious with edin və God. Tanrı ilə çox And this ciddi will olun change our və bu church. da bizim kilsəmizin münasibətini dəyişəcək. Okay? Yəni kilsə Amen. cəmaatın məsuliyyəti budur. Great. Yaxşı, əla. Burada dayanırıq. Tanrı hər birinizə bol xeyir dua versin. Gələn dərsdə görüşənədək sağ olun.